bizim məhəlləyə çıxan yoldur. Bu yolda aşağı məhəlləyə düşür. Bu da islamların yeri. Bu da seçməliyə gedən yol. Bu da hətta ilə çıxan yol. Məhəlləyə. Möhtəşəm yaz görünürüz. Allah'a şükürler olsun. Bu seçməliyə gedən yol buradır. Buradan nə qədər gedib gəlmişik, xatirələrimiz var. Burada nə qədər futbol oynamışıq. Yahya Dağgilin, Allah rəhmət edin, onların məhləsi. Burada Yahya Dağgilin evi. Bax, bir daha. Bura yuxarı, buradan da bizə yol çıxırdı. Hələtdim, il buradan araba tapıqlar. Ələşətkilin qapısında qızıl güllər. Bizi 40 yarpaqdır. Ha, 40 yarpaqlı qızıl güldü. Qonşu icazə versəydim, bunları yığıb elə bu axşam buradan işini də mürəbbə bişirmək istəyirəm. Həqiqət fikrim də, hazır zarafat eləmirəm. Deyirəm, olsa vaxtımız var, pesok da var, hər şey çox götürmüş gibi. Maşallah, yeməsmək boldur. Elə bundan elə mürəbbə bişirəm, bu axşam elə buradan işini də elə mürəbbə ilə bir çay çək. Məncə bəs deyir mənlərin işliyi də, daha önce yetər də, tavcı olaraq son qoydum. Allah'ın bu gününə şükürlər olsun. Şükürlər olsun, mənə bax. Belə məhləmiz. Yaz görüntüsü başqadır. Allah'a şükürlər olsun. Allah şəhidlərimizdən uşaq eləsin. Ölənlərimizə rəhmət eləsin. Planlarımıza da buraları görmək nəsib edin inşallah.